Hə, deməli, avtopilotu test edirik. DAF qoymuşam 79, məsafə 86 metrə. Ayağım qazda deyil, yəni biləsiniz, buradadır. Bax, nə pedaldadır, nə qazda ayağım. Daha arxasında gedirəm. Bax, tam şəkildə bu test demir düz. Hala bu da sizə test var. Ayağım tam kənardadır. Sürət düşür neçəyə. Bax, əgər arxasınca getsəm, o neçə gedir? Bu da o cürə gedəcək. Hə. Bax, Allaha çox şükür. Texnologiya. Bax, texnologiya demirdiniz. Bu da sizə texnologiya. İndi bax, palası dəyişildi. Sürət avtomatik qalxır. Bax, heç bir ayağı qaza dəymədən. Texnologiya. İstəmirdiniz. Bu da sizə texnologiya. Bir dənə prosta bunun mənfi cəhəti odur ki, bu plasmasların səsini burada yığışdıra bilmirəm. Taqqatırıq, şaqqaşırıq. Allah. Nə gözəl, nə gözəl, vallah.